Salam uşaqlar. Dekabrın 20-sində keçirilən sınağın rus dili fəni üzrə izahı. 76-cı nömrə. Antonimus спрашивает. Antonim soruşur. Skromny chelovek təvazökar insan, aktivny chelovek fəal insan. Vejlivy chelovek nəzakətli ucenik, nəzakətli şagird, nevejestvenny ucenik cahil şagird. Mişat yunaşı gəncə mani olmak, pomagat yunaşı gəncə kömək etmək. Yasny den, aydın gün, yarki den, parlak gün. Berjlivy chelovek, gadachil insan, apriyatny chelovek, səligəli insan. Burdan artıq gördünüz ki, C variantında antonimlər verilibdi. Dopolnite predlojeniye 77-ci sualda cümləni tamamlamaq istəyir. Və gəlin baxaq. Ohotnik və kajdi uçastıq. Ovçu və hər sahə var. Təbii ki, burada olacaq Y variantında abaşol, gəzdi, dolaşdı mənanı verir. Sın, zaşol, knam, perid, abedam, oğul, nahardan qabaq bizə döndü və malış, ataşol, adberiqə olacaq, körpə sahildən uzaqlaşdı. Uşaqlar, burada ataşol feili olarsa, ot pristavkasından başlayarsa bir feil, mütləq bundan sonra ot priqloqu da olmalıdır. Elə o sizə ipucu kimi verə bilər. 78-də gördüyünüz найдите правильный вариант это тема паронимов. Если у нас спрашивает правильный вариант, то мы будем смотреть вариант C. C variantına baxırıq. Uşaqlar, funduq təbii ki zemlyanoy olacaq. Yəni yerdə bitən bir tutaq ki qoz növüdür da. Amma gəlin baxaq görək pribil olmalıdır dvaynaya, amma götürüblər dvayichnaya. Yəni iki qat gəlir olmalıdır. Apetit olmalıdır zverski, götürülübdür zviriniy. Yəni zverski bir heyvan kimi iştahı var, hədsiz çox iştahı var mənasını da götürür verir. Naslediye irs deməkdir, olmalıdır duxovnaya, mənəvi irs. Amma duxovoy nəfəsli götürübdür. Obyesneniye olmalıdır doxodçivaya, izahlı anlaşılan bir izah daha doğrusu. Daxod nə isə gəlirlidir. Təbii ki, burada düz deyil. 79-cu. Выберите верный вариант. Və baxırıq, смотрите. Благодаря мужеству солдат мы одержали на поле в жестоком бою. Мы одержали победу на поле в жестоком бою. Uşaqlar, fikir verirsiniz, mujistva sözündə ikinci skloniyi olduğu üçün və uyla burada bitdiyi üçün təbii ki, bizdə datilni padejin priqloqu lazım olacaq. Və burada datilni padejdə biz bilirik ki, ya blagadariya, ya k, ya po priqloqları istifadə oluna bilər. Cümlənin mənasına biz baxanda ki, burada əskərlərin şücayəti sayəsində biz qələbə qazandıq. Mütləq deməli, blagadariya priqloqu götürməliyik. Polis sahə, açıq sahədə, yəni na priqloqundan istifadə olunur və təbii ki, qəddar bir döyüşdə boy sözü bu ilə istifadə olduğu kimi olacaq v jestokom boyu. 80-ci, составьте предложение, cümlə qururuq uşaqlar. Təbii ki, birincidən başlayacaq. Быть сильным, güclü olmaq. Хорошо, yaxşıdır. Быть умным, ağıllı olmaq, вдвое, лучше вдвое. Ağıllı olmaq iki qat yaxşıdır cümləsini qurmalıyıq burada. 81-də укажите ряд синонимами. Bilirsiniz ki, yaxın mənalı sözlər istəyir bizdən. Высокобердный, yekəxana, лоğa, гордый, qürurlu və yaxud vüqarlı. Nadmenli isə burada da yenə də vüqarlı, qürurlu, biraz da lovğa kimi mümkündür bunu demək. Yəni, bu yaxın mənalı götürə bilərik biz bu sözləri. Нужный – lazım, важный – vacib, отважный – cəsur. Burada отважный sözü pozur. Древний – qədim, ветхий də qədim ola bilər sinonim kimi, amma современный – müasir – pozur. Скупой хасис, жадный симич, доверчивый сав, burada bu söz pozur. Гостеприимный, qonaqpərvər, приветливый, gülərüz, amma gordi sözü bu cərgəndə pozur ki, bildik ki, burada vüqarlı, qürurlu
deməkdir. 82-də dополните пословицу. Atalar sözünü tamamlayın. Не имей 100 рублей, а имей 100 друзей. 100 рублун olmasın, 100 dostun olsun. Məşhur bir atalar sözüdür. 83-cü. Дополните предложение. Cümləni tamamlayırsınız. Не стало так тревожно. Mən o qədər həyəcanlandım ki, tərcümədə təbii ki, burada Y variantı daha uyğun gəlir. Sanki həyatda nəsə vacib bir şey baş verilir. Потому что мы все задремали, ona görə ki, biz hamımız yuxuya getdik, təbii ki, olmaz. Что из-за его плеча ничего не видел, ki, onun çenindən heç bir şey görmürdü. Словно его провели кистью, sanki fırçayla çəkdilər. Что даже в тени нельзя было найти прохлады. Hətta kölgədə belə sərinlik tapmaq mümkün deyildi. Fikir verdiniz ki, mən o qədər həyəcanlı oldum ki, heç bir variant buna uyğun gəlmir, Y variantından başqa. Frazeologическое выражение. Фразеолоji фраз deyir burada, cümlə istəyir və baxın. Весенний дождь, yaz yağışı, сильный дождь, güclü yağış və yaxud şiddətli yağış, проливной дождь, лейсан. Digər variantda, Y variantında da orada həqiqi mənada prəmoy značeni ola bilər. Amma золотой дождь, qızıl yağış, frazeoloji birləşmə kimi götürülə bilər uşaqlar. Bunun mənası həddindən artıq çox yağış, sanki yağış kimi gəliri oldu. Birdən-birə pullandı, varlandı. Ona görə biz o frazeoloji birləşmə kimi götürə bilərik. Y variantında burada мелкий дождь, xırda yağışdı, təbii ki, ola bilər. 85-də со словом двойной сочетаются слова iki qat sözündən uyğunlaşan təbii ki olacaq рама iki qat çərçivə, дно iki qat dip, iki qat standart olacaq 1 2 3 amma прохожий yoldan keçən, продукт, ərzaq, небо, səma təbii ki bunlar uyğun gəlmir. Gördüyünüz kimi 86-cı və 90-cı suallardan mətndir. Mətni oxuyandan sonra biz artıq bu suallara cavab verməliyik və каким словом можно заменить выделенное в тексте слово густо? Мәтнин içində fərqlənən густо sözünü biz hansı sözlə əvəz edə bilərik? Digər sözlə desə sinonimi götürə bilərik. Təbii ki, olacaq обильно. Густо сыx və yaxud çox, обильно isə gür, çox mənasını verə bilər. Горько acı, скрыто qapalı, yarasını, qəzəbli, şubna, səsli, küylü. Gördüyünüz kimi heç bir söz густо sıx sözünə uyğun gəlmir. 87-də на какой вопрос нет ответа в тексте? Hansı suala mətndə cavab yoxdur? Biz diqqətlə mətnə baxsaq görərik ki, какие представления давались в римских театрах? Hansı növ tamaşalar Roma teatrlarında qoyulurdu ki, bu haqda orada söhbət yoxdur. 88-də какого утверждения нет в тексте? Hansı fikir mətində yoxdur? Görürsünüz ki, burada deyir ki, греки впервые стали использовать искусственное освещение. Yunanlar ilk dəfə idi ki, süni işıqlandırmadan istifadə edirdilər. Amma mətində orada deyir ki, Yunanlar süni işıqlandırmadan istifadə etmirdilər. Ona görə ki, onlar tamaşaları gündüz vaxtı qoyurdular. 89-da укажите верное утверждение. Греческие театры были в виде полукруга, сидений, расположенных по склонам холма. Yunan teatrları yarım dairə şəklində düzülmüşdü oturacaqlar, hansılar ki, təpəciyin, deməli, ətəyində yerləşdirilmişdi. Bu cümlə tamamilə o mətndə var. Və слово прибегнуть. Прибегнуть, uşaqlar, qaçışla burada heç bir əlaqəsi yoxdur bu sözün. Ola bilər ki, beg sözünü görə bilərsiniz, kökünü görə bilərsiniz burada. Burada istifadə etmək, əl atmaq mənasını verir. Ona görə də bunun izahı, обратиться к чему-нибудь как к средству помощи, nəyəsə müraciət etmək bir kömək vasitəsi kimi mənasını verir. Ona görə 90-da olacaq variant A. Audioda qulaq asanda, yəqin ki, orada da bir çətinlik yox idi sizin üçün. Güman edirəm ki, восстановите логическую последовательность, məntiqə ardıcılığını qurun. Deməli, bizdə B variantına baxsaq görəcəyik ki, Международная ассоциация производителей фруктовых соков выступила с предложением об учреждении Международного дня сока.
Ardıcılıqla o cümlənin çox rahat deyir və siz bunu Mejnarodna Asosiasiya Proizvaditeli, Mejnarodna sözünü eşitsəniz, təbii ki, arxası da gələcək ki, burada iki variant var, 4-2 və 4-2 və o cümlənin bitməsini də görsəniz ki, Mejnarodna Vadnia Soka rahatlıqla götürə bilərsiniz. 92. Na prazniki Soka Zriteli deyir ki, Şirə bayramında tamaşaçılar, pravilni də variant bizdən istədiyi üçün biz baxacaq 1 və 4 variantına. Могут создать собственные рецепты из любых фруктов соков. Müxtəlif meyvələrin özlərinə məxsus olan reseptlərdən istifadə edərək şirə düzəldə bilərlər ki, var idi orada. Və dördüncüdə, принимает участие в веселых конкурсах и викторинах. Şən konkurslarda və viktorinalarda iştirak edirlər. Variant A. 93-də неверное утверждение. Səhv fikir bizdən soruşursa, deyir ki, день сока популярный, хоть и не молодой праздник. Şirə günü populyardır, baxmayaraq ki, o qədər də cavan, gənc bayram deyil. Təbii ki, gənc bayramdır və ona görə də burada biz səhv olaraq bu variantını götürəcəyik. 94-də создать sözünün в тексте нельзя заменить синоним kimi götürə bilmərik. Təbii ki, olacaq сооружать. Сооружать quraşdırmaq deməkdir. Gəlin baxaq görək o birisi variantlar uyğundurmu? Придумать fikirləşmək, создать yaratmaq, сделать düzəltmək, приготовить hazırlamaq, изготовить hazırlamaq. Orada da yadınızdadırsa müxtəlif meyvələrin şirələrini hazırlayırdılar özlərinə məxsus olan reseptlərini vasitəsilə əsaslanaraq reseptlərə. Ona görə bütün variantlar uyğundur, D variantı uyğun deyil. 95-də укажите верное утверждение, düzgün fikri göstərin. Всемирная организация здравоохранения советует каждый день съедать 400 грамм фруктов и овощей. Beynəlxalq sağlamlıq deməli təşkilatı məsləhət görür ki, hər gün 400 qram meyvə və tərəvəz istifadə olunsun. Gəldik vaprosa открытого типа. Açıq tipli suallar, gördüyünüz kimi 96-cı 100-cü sualdadır. Выделите ряд, где указаны неверные вопросы. Səhv suallar göstərilən cərgələr göstəririk. Смотрите, uşaqlar. Писать. Как аккуратно? Bilirik ki, как sualı, это sual. Bu nariçiye sualıdır, zərf sualıdır. Akurat no oyla bitdiyi üçün, təbii ki, bu da zərf olduğu üçün burada heç bir problem yoxdur. Отъезжать откуда? От станции. Fikir verirsiniz uşaqlar. Yenə də fail od pristavkasından başlayır. Mütləq od predloqu olmalıdır. Görürsünüz, sual da odla başlayır. Здесь тоже никаких проблем нету. Hər şey düzdür. Amma gəlin 3-ə baxaq. Оплатить və за что yazılıbdır bilet. Mən bunu dərslərdə də sizə izah eləmişəm uşaqlar ki, оплатить feili olarsa, burada за предлогу lazım deyil. Olacaqdı оплатить что bilet. Biletin pulunu ödəmək. Ancaq за предлогу olacaqsa, burada mütləq onda feil заплатить olmalı idi. Заплатить за что? За bilet olmalı idi. Ona görə də bu səhvdə bunu götürürük. Жить какой yazılıbdır. Təbii ki, xeyir. Богато onunla bitdiyi üçün bu zərfdir. Это наречие və olmalı idi. Sual как? Находиться. Biz artıq bunu bilirik ki, yerləşmək harada? Около дороги, yolun kənarında. Когда yox, где sual olmalı idi. İti kudak doktoru hara getirmek, həkimin yanına getmek. Burada isə bir səhv yoxdur. Ona görə неверные вопросы мы берем 3-й, 4-й и 5-й. 97-ci выделите местоимение. Əvəzliklər seçirik. Оба bu toplu saydı. Собирательное, числительное. Ona görə biz bunu götürmürük. Наш yerlik əvəzliyidir bizim götürəcəyik. 3-й семеро, 7-си də. Bildiyiniz kimi bu yero sufiksi onu göstərir ki, bu toplu saydı. Tvoy sənin artıq yəlik əvəzliyiydi. 4-ü götürürük. Vdvayom ikisi bir yerdə bu tipli sözlər görsəniz bilin ki, bu da zərfdir. Etanariyeçiyə. Katori isə sual əvəzliyi olduğu üçün
Bunu da götürür. Bizden de mesai miniye istiyirdi. Bariyan dva çitleri şest. 98'de balaca küçük bir mətində sastavçı tekst artıq bilirsiniz ki, mətin qurmaq deməkdir. Və gəlin baxaq. Birinci biz mətin qura bilmək üçün uşaqlar. Hansı cümlədən biz mətin başlaya bilmərik, onu təyin etməliyik. Və gəlin birdən başlayaq. Kitay on provel 17 lit. Kitay, Çində o 17 il keçiribdir. Burada o var. Sual yaranır. O, kimdən söhbət gedir? Mətin bu cümlədən başlaya bilməz. Deməli, biz biri götürmürük. İkidə, adno iz nix. Onlardan biri. Artıq heç arxasını oxumağa ehtiyac yoxdur. Nədən biri? Yenə də burada bundan da başlaya bilmərik. Zayeta vremya. Bu müddət ərzində, hansı müddət ərzində söhbət gedir? Yenə də deməli, biz 3-dən başlaya bilmərik. Qalır 4, 4-dən biz başlayırıq. Впервые рассказал европейцам о Китае путешественник из Венеции Марко Поло. Венеция'dan demeli olan Marco Polo səyahatçisi Avropalılara Çin hakkında ilk dəfə idi ki danışırdı. Dördüncü sualdan başlayırıq. Sonra, təbii ki bundan sonra birinci cümlə gəlməlidir ki Çində o 17 il keçirmişdi. Sonra üçüncü gələcək ki, Zayeta Vremen bu zaman ərzində səyahatçı orada bir çox ixtiralar görmüşdü və mətin bitəcək iki ilə onlardan biri dondurmanın hazırlanma sirridir. Yüzdə gəlirik, sastavsi dialog, dialog qururuq. Bu da yəqin ki, çox rahat bir dialogdur. Biz baxacaq suala və mümkün olan, vacib, lazım olan deməli, replikaları, cavabları biz görürük. Axtarırıq. Leyla, где ты была вчера? Leyla, sən dünən harda olmuşsan? Baxın, ya была в музее. Artıq sualın içində bəzi sözlər cavablarda təkrar ola bilər. Ona görə də çox rahatlıqla bunu götürmək mümkündür. A что тебе там особенно понравилось? Əsasən sən orada nə xoşuna gəldi? Görürsüz, понравилось, yenə də понравился yazılıbdır. Təkrar olduğu üçün deməli biz 5 götürəcəyik. Mənim tar xoşuma gəldi. Что-то новое узнал о таре? Tar haqqında yeni nə bildin? Təbii ki, olacaq ikinci. Я узнала. Çünki soruşur ki, что-то узнала. Mən bildim ki, musiqiçi Mirza Sadıq. Deməli, 5 simin əvəzinə 11 sil düzəldib tarda. Sonra, как он играл на таре? Tarda o necə çalmışdır? Üçüncüyə baxırıq. O, sinəsinə sıxaraq tar çalırdı və sonuncu, как раньше держали тар при исполнении? Əvvəllər tarı necə saxlayırdılar çalanda? Раньше тар при исполнении держали на колене. Əvvəllər isə tarı çalanda dizlərin üstündə saxlayırdılar. Və 100-cü sonuncu, установите соответствие uyğunluğu müəyyən edin. Укажите пары синонимов. Синонимлər soruşur. Uşaqlar, baxın. Главный, əsas deməkdir. Təbii ki, biz bu variantları oxuyanda biləcəyik. Qarəçi, qaynar, təjoli, ağır və yaxud mürəkkəb, çətin də ola bilər. Populyarni, məşhur, asnavnoy, əsas, jguçi, yandırıcı. Deməli, qlavni və asnavnoy burada sinonimlərdir. Birə də. İzvesni, məşhur, populyarni, tanınmış, məşhur. İkiyə C götürəcəyik. Qorki isə acı və Y isə jguçi. Bu da misal üçün biber sözündən istifadə edə bilərik. Gorki perits və yaxud jguçi perits. Ona görə də 3-ə y olacaq. Bununla da bitdi bizim izahımız. Ümid varam ki, siz hər şeyi başa düşdünüz. Sağ olun uşaqlar. Gələn sınaqların izahında görüşərik. До свидания.